Mürəkkəb davranışın xüsusiyyətləri. Problemli davranışın nəyin səbəb olmasına baxmayaraq, sosial mühit, şagirdin emosional vəziyyəti və hər hansı bir pozğunluq davranışın formalaşmasının eyni qaydaları mövcuddur. Müxtəlif hallarda davranış dəyişikliyinin əsaslarını bilmək bizə yalnız ilkin şərt və nəticəni müəyyənləşdirməyə kömək edir. Autizm spektrində olan şagirdlər tez-tez hissi yorğunluqla xarakterizə olunurlar. Fiziki mühitlərində kiçik bir dəyişiklik belə narahatlıq yarada bilər. Xüsusən də bu dəyişiklik işıqlandırma, həddindən artıq səs-küy, dağınıqlıqla əlaqələndirilir. Məsələ burasındadır ki, şagird üçün həyəcan verici və qıcıqlandırıcı olan hər şey bizim üçün gözə görünməz ola bilər. Autizm spektri olan bir şagirdin bütün bunlara reaksiya tantruma bənzəyir. Lakin onun davranışının məqsədi manipulyasiya etmək deyil və əslində özünə və ya başqalarına zərər verə bilər. Belə bir davranışa emosional çöküş deyilir. Uyğunlaşmanın mümkün qədər ağrısız olması üçün yeni mühitlə əlaqəsini kiçik dozalarda başlamağa və tədricən artırmağa çalışmalıyıq. Yeni bir qıcıqlandırıcıya qarşı davamlı artım desensitizasiya adlanır. Dozlara nəzarət etmək mümkün deyilsə, məsələn, bütün hallarda fasilə zamanı uşaqların səs-küyü ən azı 5 dəqiqə davam edir. Belə vaxtlarda şagird üçün qıcıqlandırıcıdan qaçacağı kiçik bir rahatlıq zonası yaratmağa çalışırıq. Məsələn, tənəffüs zamanı səs-küyə qarşı qulaqcıqlar təklif edin, uşaqların qaçmadığı bir yer ayırın və s. Autizm spektri zamanı gücləndirici çox diqqətlə seçilməlidir. Digər hallarda sosial aktiv və maddi dəstək seçmək çox asandırsa, burada planlaşdırma mərhələsi daha çox vaxt alacaq. İntellektual pozğunluq zamanı, xüsusilə də orta ağır və dərin hallarda uşağın qıcıqlanmasına hissi acılıq səbəb ola bilər. Tipik inkişafa sahib uşaqlar maraqlarını fiziki aktivliklə təmin edirlər, öz arzuları üzrə fikirləşirlər və nə istədiklərini, nə ilə maraqlandıqlarını ifadə edirlər. İntellektual pozğunluq zamanı özünü dərk bu səviyyədə inkişaf etmir. Buna görə də təcrübə sahələrini fərqli toxumalar, rənglər, səs mənbələri ilə genişləndirməliyik. Bu sınaqlar zamanı nəyi sevdiyini, nəyin onu sakitləşdirdiyini, nəyi xoşbəxt etdiyini və s. anlayacaqsınız. Lazım gələrsə, bu məlumatlar gücləndiricinin planlanması üçün də istifadə edilə bilər. Diqqət çatışmazlığı və hiperaktivlik pozğunluğu sindromundakı problemlər davranışlarına beyin qabığının fəaliyyətdəki azalma səbəb olur. Nəticədə şagird ətraf mühitdən aldığı stimullarla tarazlaşdırmağa çalışır. Buna görə də o ölçüsündən çox aktivləşir. Ən kiçik qıcıqlandırıcılar da onu asanlıqla yayındırır. Başqalarına gəldikdə isə bunun özü baş verirsə, bu şagirdin bir neçə dəqiqəlik konsentrasiyası üçün çox səy tələb olunur. Onun davranışının fizioloji əsasları olduğundan irəli gələrək mümkün qədər konsentrasiya olmaq üçün bütün səylərini təşviq etməliyik. Lakin heç bir halda narahat davrandığına görə cəzalandırılmamalıdır. Yadda saxlayın ki, davranış dəyişikliyini həyata keçirmək asan deyilsə, cəza yalnız məyusluğa və ümitsizliyə səbəb olacaq. Davranış pozğunluğu bir şagirdin müxalif davranışla, təxribatçı bir davranışla xarakterizə edildiyi zaman inkişaf edən pozğunluqdur. Həmişə müqavimət göstərməyə, səbirdən başqasını çıxarmağa çalışmaq aqressiv və ya passiv-aqressiv davranışla xarakterizə olunur. Davranış müdaxiləsi olmadan, yaş artaraq vəziyyət pisləşə və qanun pozuntusuna çevrilə bilər. Buna görə də nə qədər kiçikdirsə, davranışın formalaşması üzrə işləməyə o qədər sürətli şəkildə başlamaq lazımdır. Daha çox səbir, peşəkarlıq və səy ilə davranış idarə etmə strategiyası ilə idarə edə bilməyəcəyimiz heç bir vəziyyət yoxdur. Sizin münasibət şagirdin gələcəyini müəyyənləşdirə bilər. Bəzən yüngül akademik gerilik də davranış çətinliklərinə səbəb ola bilər. Şagird başqalarının ev tapşırıqlarını ondan daha yaxşı yerinə yetirdiyini düşünür. Davranışa görə aldığı irad şagirdin özünə hörmətdən daha az təsir edir nəinki bir şeyi bilməməsinə görə. Yavaş-yavaş onun çətin davranışı güclənir və real problem kölgə altında qalır.
Davranış pozğunluqlarına sosial mühit səbəb ola bilər. Təəssüf ki, cəmiyyətimizdə uşaqların müxtəlif səbəblərdən valideynlərin nəzarəti, isti və diqqəti xaricinə qalması halları çoxdur. Bu çatışmazlıqlar zərərli davranışların güclənməsinə səbəb olur. Bəziləri öz dünyalarına qapılıb, sosial cəhətdən məqbul davranışları öyrənə bilmirlər. Bəziləri valideynin itkisini əsəbiliklə ifadə edir. Bəziləri isə sadəcə küçədə görüşür. Küçə qaydalarını öyrənir, dilənərək pul qazanır və əgər təzyiq göstərməsəm, məni əzəcəklər ideologiyası ilə böyüyür. Belə hallarda davranışı idarə etmək üçün əsas strategiyalarla yanaşı bir psixologun da iştirakına ehtiyac duyuruq və onların etibarını qazanmaq üçün sağlam və mənalı bir ünsiyyətə ehtiyacımız var. Əsas qaydaları bilsək, rabitə qurmaq asandır. Mühakimə etməmək. Mühitində özünü pis apardığını, belə düzgün olmadığını, öyrənməli olduğunu söyləyər bir çox insan var. Lakin heç kim onu dinləmir və heç kim onun dərdini ciddiyə almır. Şagirdin etibarını qazanmaq istəyiriksə, əvvəlcə mühakimə etmədən əldə etməliyik. Hissləri münasibətlər haqqında danışmağa imkan verməliyik. Sizi inandırıram, sizə güvənsə, həyata haqqında təsəvvür edə bilməyəcəyinizdən daha məntiqli mülahizələr eşidə bilərsiniz. Dürüst olun, ömrü boyu yalan eşidən bir uşaq sizə nə üçün inanmalıdır? Bilsin ki, dedikləriniz heç kimə təhlükə yaratmadığı təqdirdə aranızda qalacaq və bu sirri qətiliklə paylaşmayın. Hətta ona çox qəzəblənsəniz belə. Sizinlə danışmağa utanır mı? Bu halda ilk növbədə kiçik uşaqlıq cinayətlərinizi siz söyləyin. Əlavə vaxt ayıracağınıza söz verdiniz, bu halda vaxt ayırın. Alınmırsa səbəbini izah edin. Hörmətlə yanaşın. Kiçik həyatında o bir çox yetişkindən daha çox şey yaşayıb. Buna görə onu dostunuz kimi dinləyin, düşüncələrini ciddiyə alın, həll yolunu onunla müzakirə edin və nəyə üstünlük verdiyini soruşun. Səhv edərkən onu yalnız qoymayın. Onun həyatını dəyişdirmək uzun və çətin bir prosesdir. Çox cəhdlərə baxmayaraq yenə də səhv edib pis davransa, məyusluq göstərməyin. Şərtsiz şəkildə onun tərəfində olduğunuzu göstərin və birlikdə uğur qazanacaqsınız. Siz bununla onda insanlara inamını geri qaytaracaqsınız. Bu qaydalar bütün uşaqlar üzərində işləyəcək, lakin sosial cəhətdən həssas şagirdlərə qarşı qaydalardan olduqca ehtiyatla istifadə edin. Və sonda, davranış pozğunluğu ən yaxşı oxuyan və ya ən sakit şagirddə belə bəzi hallarda özünü biruzə verə bilər. Səbəb isə hər şey ola bilər. Ailədə kimisə anadan olmasından başlayaraq, məktəbdə bullying qurbanı olmaqla sonlanaraq. Erkən mərhələdə aşkarlanan davranış problemi isə sizə onları sürətli və yüngül şəkildə həll etməyinizə kömək edəcək.